Canlıların trofik əlaqələrinə aid deyil. Canlıların trofik əlaqələrinə aid olmayan istəyər bizdən. Deməli, simbioz yaşayış vardı. Bilirik ki, qida əlaqələri vardı. Hər ikisi fayda götürürdü. Sim bircə, bios həyatdır. Konjugasiya belə bir qida əlaqəsi yoxdur. Konjugasiya homoloji xromosomların birləşməsi idi demişdik meyozda və yaxud da konjugasiya birləşmə demək idi. Spirogyra yosununda tanış idik bu terminlə biz. Yırtıcılıq təbiidir ki, trofik qida əlaqəsidir, yırtıcı şişər münasibəti. Mikoriza eyni qaydada qida əlaqəsi vardı. Miko göbələk, riza kökü idi. Onlar bir-biri ilə simbioz yaşayır. Yenə parazitizmdə yenə parazit sahib münasibəti, qida əlaqəsi görünür. Və burada biz konjugasiyanı qeyd etdik. Konjugasiya trofik əlaqə deyildi. Birləşmə deməkdir. Çoxalmadan əvvəl irsi maddələrin mübadiləsi gedirdi. Səbəb də bu idi ki, həyat qabiliyyəti yüksək olurdu.